runway. Style. Fame. Hər yaş kateqoriyasında olan insanların avtomobilə marağı var. Tuning olunmuş və mühərriyi yenilənmiş avtomobilə maraq isə xüsusilə. Hə, gənclər, kəmərləri bağlayın və bu gecə sürətə hazır olun. Sürəti sevən gənclər, bu gecə sizə elə bir avtomobil təqdim edirəm ki, baxıb zövq alasınız. Avtomobil görünüşü ilə və sürəti ilə özündə kobra obrazını canlandırır. Elə avtomobilin adı kobra adından götürülüb. Hal-hazırda qarşımızdakı avtomobil GT Mustang Super Snake. O antizanot sistemi var, yəni bu avtomobil ümumiyyətlə yerindən tərpənərkən arxası oynaya-oynaya tərpənir. Yəni drift üçün yaranmış bir avtomobildir. Gəlin Cobra avtomobilimizi yaxından tanıyaq. Stok at gücü 850 at gücünə malik olan avtomobildir. 1050 at gücünə hal-hazırda artılıb nitrooksid bir balonlar var. Faralarda, ön faralarda görə bilərsiniz, Angel Eyes-dir, kapot karbonlandı, qabaq hissə. Yəni, ümumiyyətlə, aerodinamikası değişilib tamamilə hər bir detalı avtomobildə. Təkərləri də həmçinin kamilyon rəngində de diskləri, avtomobilin öz rəngində 7 rəngə çalan bir rəng. Lambo Doors, gördüyünüz kimi Lambo Doors yuxarıya açılan qapılardır, yəni hər avtomobilə onu düzəltmək yəni, rahat olmur. Hal-hazırda bu öz sinifində bundan güclüsü yox. Gənclər, sürəti sevdiyiniz qədər qaydalar da sevib riayət edin. Riayət edin ki, bu sizin və ya başqalarının sonu olmasın. Sonda çəklişdə göstərdiyi köməkliyə görə Tuning Servizə dərin təşəkkürümüzü bildiririk. Avtomobil isə işini burada tamamladı. Siz isə 2x2-ni izləyin. Çünki 2x2 öz sürəti ilə davam edir.